Papasının akıllı balası, ben işe gidiyorum, sen de evde oyna, yaxşı, tez gel. Yaxşı, benim akıllı balası. Davay, helal ya. Gel. Həkim, avtoqaza olub, xəstə gətirirlər. Əməliyyatxananı hazırlayaq. Dərhal, hazırlaşın. Xəstəm var, dur gedək. Əməliyyatım var, əməliyyatdan sonra yaxınlaşarsın. Deyirəm indi. Əməliyyatı gecikdirin. Axı... Xəstəmiz nə olur? Səhər gələn, təəssüflər olsun itirdiyi həmin xəstə. Nə danışırsınız?